ağlar da pomidor ağlardı. Əkilir pomidorlar və sonda səhləyib belə bir pomidorlara çevrilir. Əvvəlcə göy olur pomidorlar. Sonra başlayır qızarmağa. Bu halda da onu dərib saxlamaq olar. Üstün bastırırsan özü qızarır. Amma tam dəysə daha gözəl olar. Belə pomidorlar. Çiçəyini də göstərim sizə. Bu da çiçəkləri. Belə bu qaydada çiçəkləyir. Sonra çevrilir olur belə. Gözəl gözəl pomidorlar. Yəni əzilə-əzilər. Pomidor tağları belə olur. İndi əkənlər bilir. Rayon yerində, kənd yerində yaşayanlar bunu yaxşı bilir. Amma şəhərdə də indi ola bilsin əkənlər var, amma şəhərdə elə insanlar var ki, bina evlərində yaşayanlar hazır məhsul alır, amma onun əkilmə prosesinin, səhləmə prosesini bilmirlər. Ona görə dedim, çəkin belə məlumatı olsun, məlumatı olmayanların. Belə bu formada. Sağ olun, yeni videolarda görüşərik. Kanalımıza abunə olmağı və bizi izləməyi unutmayın.